Prezident İlham Əliyev Azərbaycan Respublikasının Cinayət Məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının 2019-cu il 24 mart tarixli qanunun qüvvəyə minməsi ilə əlaqədar fərman imzalayıb. Həmin qanunla Cinayət Məcəlləsinə telekommunikasiya şəbəkəsinə qoşulmaqla qanunsuz beynəlxalq telekommunikasiya xidmətlərinin təşkilinə görə cinayət məsuliyyəti nəzərdə tutan maddə əlavə edilib. Belə ki, telekommunikasiya operatorunun və ya providerinin telekommunikasiya şəbəkəsindən müvafiq qurğu vasitəsilə qoşulmaqla qanunsuz beynəlxalq telekommunikasiya xidmətlərinin təşkil edilməsi əhəmiyyətli zərər vurulmasına səbəb olduqda, cinayət nəticəsində vurulmuş ziyanın 2 mislinədək miqdarda cərimə və ya 2 ilədək müddətə islah işləri və ya 2 ilədək müddətə azadlığı məhdudlaşdırılması, 2 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Prezidentin fərmanına əsasən telekommunikasiya sahəsində qeyd olunan cinayət əməllərinin istintaqı Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin səlahiyyətlərinə daxil edilib. Məlum olduğu kimi günümüzdə ümumi cinayətlərin sırasında informasiya texnologiyalarından istifadə edilməklə törədilən cinayətlərin sayı artmaqdadır. Son illər Azərbaycan banklarına qarşı kiber cinayətlər törədən çoxsaylı xarici vətəndaşlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən müəyyən edilərək Azərbaycana ekstradisiya olunub. Hazır ki, dəyişikliklər isə telekommunikasiya sahəsində artan cinayətlərin qarşısının alınmasına yönəlib.